Qida Təhlükəsizliyi Agentliyi qida məhsullarının etiketlənməsi ilə bağlı sahibkarlara müraciət edib. Bildirilib ki, qida məhsullarının etiketində həmin məhsulun insan xəstəliklərinin qarşısını alması, müalicəvi xüsusiyyətlərə malik olması haqqında məlumatlar verilməsi və ya bu cür təəssürat yaradan ifadələrin qeyd edilməsi qida təhlükəsizliyi haqqında qanunla qadağan edilib. Çünki qida məhsulu üzərində yanlış məlumatların yerləşdirilməsi, istehlakçıların aldadılması, dolayısilə onların hüquqlarının pozulması ilə nəticələnə bilər. Qeyd edeyim ki, qida təhlükəsizliyi haqqında qanun 2023-cü ilin 1 yanvar tarixindən etibarən qüvvəyə minib.